nəticə baxırsınız? Ölkədə əlilliyin daha dəqiq müəyyən edilməsi məqsədi ilə yeni meyarlar nəzərdə tutan layihə hazırlanıb. Bu barədə məlumat verən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Natiq Məmmədov yeni proqramın Səhiyyə Nazirliyinə göndərildiyini və mütəxəssislərin bəyindən sonra Nazirlər Kabinetinə təqdim olunacağını deyib. Nazir müavini həmçinin əlillərin işlə təmin olunması məsələsi ilə bağlı cəzaların sərtləşəcəyini də deyib. İnzibati xətalar məcəlləsində də biz dəyişiklik etməyə hazırlaşırıq ki, işə götürənlər, yəni müəssisələr, təşkilatlar həmin kvotaya əməl etsinlər. Əməl etsinlər, çünki o 100 nəfərdən artıq işçi hardasa 5%-dir, 100 nəfərə qədər, 25 nəfərdən 100 nəfərə qədər müvafiq olaraq 2-3-4% müəyyən edilibdir kvota. Və biz həmin işə götürənləri bizim əmək müfəttişliyi ilə birlikdə məşğulluq xidməti orqanları bu işləri görürlər.